Toplan, sahibsiz itlərə qayğı mərkəzi. Bu mərkəz itlərə qayğı adı altında onlara işgəncə vermək, kobud rəftar etmək və hətta öldürməkdə ittiham edilir. Danışmağa çox şey var, ona görə də əvvəldən başlayaq. Balaxanı qəsəbəsində yaradılan Toplan sahibsiz itlərə qayğı mərkəzinə gələn Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva mərkəzlə tanışlıq zamanı itlərin saxlanması şəraitinə baxdı. Bu mərkəz Heydər Əliyev fondu və Bakı Şəhər İcra Hakimiyyətinin birgə layihəsidir. Layihənin məqsədi sahibsiz itlərlə aparılan işin təkmilləşdirilməsidir. Təşəbbüskar isə İlham Əliyevin qızı və fondun vitse-prezidenti Leyla Əliyevadır. Layihəyə sərf edilən vəsaitin həcmi məlum deyil. Əldə etdiyimiz məlumatlara görə mərkəzin əməkdaşları aylıq 300-500 manat arası maaş alır və hər tutulan itə görə onlara 50 qəpik bonus verilir. Hazırda toplanda 4 maşın var və hər maşında 3 əməkdaş olur. Bura qədər hər şey qaydasında görünür. Mərkəz var, əməkdaşlar çalışır, pul ayrılıb, təşəbbüskar Leyla Əliyeva. Okey, bəs heyvansevərləri toplandan narazı salan nədir? Bu videolardır. Həmin narazı heyvansevərlər özünə məxsus formada mərkəzə etiraz edirlər və bu onlara sözün hər iki mənasında baha-başa gəlir. Bizi qovub təmiz şəhərin qarşısına qədər gətirdilər, biz burada dayanmışdıq. İndi burada dayanmağa da icazə vermirlər, bizi harasa itəliyirlər, durmayın burada, dayanmaq olmaz deyirlər, bu adam məni itələdi. Küçədə yaşayan heyvanları, heyvansevərlər öz pullarına, öz vəsaitinə tuturlar, qısıtlayırlar, peyvəndləyirlər, sağaldırlar, qoyurlar küçədə dövlət orqanı toplan ya da Bakı İcra Hakimiyyətinin nəzdində olan güllələmə komandaları gəlib onları güllələyir. Və söylə bilir ki, bu problemin həllidir, bu problemin həlli deyil. Biz hər həftə, hər ay aksiyalar keçiririk və çöldəki balaca dostlarımızı yemləyirik. Eyni zamanda hər hansı bir hal olduqda, məsələn, çöldəki dostlarımızı maşın vurduqda və yaxud xəstəlik tapdıqda biz onları təcili müayinə eləməyə çalışırıq. Gücümüz çatdığı qədər təbii ki. Burada bizim hər həftə kiçik aksiya keçirdiyimiz məkandır. Yəni, burada 200-ə yaxın heyvan var idi, amma təəssüflər olsun ki, toplan sayəsində heyvanlarımızın yarısı yoxdur. Hətta balaca 2 həftəlik balalarımızı belə yığıb aparıblar. Nə olduğu məlum deyil təbii ki. Toplan isə bu iddialara əməkdaşlardan birini işdən qovmaqla cavab verib. Mərkəzin rəsmi Facebook hesabında qeyd edilib ki, əməkdaş işində kobud nöqsanlara yol verib və heyvanlarla qəddar rəftar edib. Biz onları sağalırıq, yedizdiririk, hansısa dərmanlar vura bilirik, götürürük, maşına qoyuruq, aparırıq. Heyvansevər İlxan Mirzayev deyir ki, itləri toplayıb aparmaq, öldürmək, onların sayını azaltmaq əvəzinə artıra bilər. Onları qısırlaşdırıb əraziyə geri qaytarmaq lazımdır ki, orada tək qalan və qısırlaşdırılmayan dişi rəqabətsizlik şəraitində qalıb 12 küçüyü doğmasın. Rəqabət şəraiti olsun ki, həmin it 2-3 küçüyü doğsun və zamanla təbii yolla itlərin sayı azalsın. Biz özümüz itləri necə tuturuq? Biz də gəlirik əraziyə, haradakı itlər var. 70% it bizə bir az hürəndən sonra başlayır bizlə oynamağa eləməyə. Yəni, biz bilirik onlarla necə davranmalıdır. Yəni, burada çətin bir şey yoxdur, onları sevmək lazımdır. Düzdür, biz də bəzən xüsusi avadanlıqdan istifadə edirik, məsələn, tordan. Amma heç zaman biz itləri təpikləməyəcəyik, biz onun üstündə durub o atlanmayacaq, bundan ləzzət almayacaq. Azərbaycanda digər baytarlıq klinikasından qovulan adamları yığıblar ora. Yəni, bir neçə dənə baytar var idi ki, onları ora çağırmışlar. Onlar oradakı vəziyyəti görüb, adları, reputasiyası olan baytarlardır da. Onlar orada işləməkdən imtina elədilər. Bu insanlar ki, əllərində qan var, itlərin qanı. Yəni, bu insanlar davam edir toplanda işləməyə. Yəni, bu bir biabırçı bir şeydir. Yəni, heyvansevərlərlə toplan arasındakı narazılığın isə vaxt bitəcəyi hələlik məlum deyil. Məlum olan tək şey odur ki, heyvanlara qarşı qəddarlıq hələ də davam edir. Bu yola heyvansevər hərəkəti çıxıbsa, bunu dayandırmaq olmayacaq. Biz bu işdə dirənmişik. Problem həll olunmayana kimi biz təslim olmayacağıq.